Mehdiyev Rusiya mı, haramı güya işləyib, o da gerçəkdir, biz də artıq bunu Azərbaycanda hər kəs bilir. Amma deyilir, belə xəbərlər paylaşırlar ki, İlham Əliyevə xəyanət edibdir. Siz nə deyirsiniz? Onunla bir yerdə işləmisiniz? Mən bir şey deyirəm ki, 2003-cü ildə İlham Əliyev vəzifəyə gələndə hər yerdə baxın ki, İlham Əliyevin ətrafında kimlər var idi, kimlər dururdu, İlham Əliyevi vəzifəyə gətirənlər kimlər oldu. Ya, hara baxsaz, Ramiz Mehdiyevin şəkili arxasında durmağa itərdi, boy balacadır, Allah köməyində olsun. Ancaq faktiki hər yerdə Ramiz Mehdiyevdir. Və Ramiz Mehdiyev, niyə İlham Əliyev o vaxtı Rus rejimi yardım edəndə Ramiz Mehdiyev üzərindən bu vəzifəyə İlham Əliyev gəlib çıxmasını bilmirdi ki, İlham Əliyev, Ramiz Mehdiyev Rusların adamıdır. Yəni, bu yeni bir xəbərdir. Ancaq bugün çox belə gülməli bir proseslər gedir. Ramiz Mehdiyev, qoca bir kişi, 87 yaşında, əli başı, ayağı, hər şeyi titrəyə-titrəyə dövlət çevrilişi eləmək istəyib. Yəni, bu qeyri bir real bir məsələlərdir. Bu nədir? İlham Əliyev öz ətrafında dədəsindən varis qalanları yavaş-yavaş təmizləyir. Ona görə bugün həm malı, mülkü əlindən çıxartmaq üçün, yəni vətən xaini çıxardacaqdılar, kim desən çıxardacaqdılar. Ancaq gəlin bir balaca bir məsələni bir-birindən mübahisə yolunda bir məsələ var. Bugün nədir? Ramiz Mehdiyevi güya tutubdular və Ramiz Mehdiyev ev dustağıdır. Yəni, cavan jurnalistləri, qızları tutub əlini, qolunu burub türməyə soxursunuz. Ev dustağı ola bilmir. Ancaq bu boyda dövlətə, İlham Əliyevə xəyanətkarlıq eləyən Ramiz Mehdiyev ev dustağı, Eldar Mahmudov ev dustağı. Tural bəy, hamısı gülməli gəlir. Mənə nəyə görə gülməli gəlir? Çünki mən bu adamları çərdən tanıyıram. Ramiz Mehdiyev kimdir? Ramiz Mehdiyevin 5-ci kolon deyilən adamlar kimdir? Və bugün tutulursa, İlham Əliyev ilə Ramiz Mehdiyevin ətrafını bilmir. Kemaləddin Heydərov Ramiz Mehdiyevin ən yaxın ətrafı idi, şərik idi. Şərik idi. Nələrdə Kemaləddin Heydərov şərik? Bilirəm ki, oğlu Kemaləddinin müavinidir. Başqa biznesləri də şərik olub. Bu Kemaləddin Heydərov iki yerlə, bir Bəylər Eyübovla birbaşa. Yəni o, bilirsən də, generalları, banditləri, biznesi o kurasiya edən bir adamdır. Ramiz Mehdiyevlə, mən şəxsən qəşəng bilirəm ki, Ramil Üsubov haqqını az yazır ki, bu Ramil Üsubovla qonşudular. Bəy, o evi Ramil Üsubov tikibdir. Qəbələdə Ramiz Mehdiyevin evini bu Kemaləddin Heydərov tikibdir. Qubada Ramiz Mehdiyevin evini Ziya Məmmədov tikibdir. Nə bilim, bu bütün regionlarda, bütün hər yerdə Ramiz Mehdiyevin, İlham Əliyevin bu rezidensiyasının ətrafında hər bir yerdə bəylərin də evi var, Ramiz Mehdiyevin də evi var, nə bilim, əsas, yəni İlham Əliyevin böyründə əsas onlardır. Və kim ki onlara tikir, Qubada faktdır. Ziya Məmmədov, Ramiz Mehdiyevin də evini Ziya Məmmədov tikib verib. Çünki faktiki tikinti işlərini mənə gördürdülər. Yəni sizin vasitənizlə tikdirirdilər də? Bəli. Yəni həmən yerdə bəylərin evi, həmən yerdə Ramil Üsubovun evi, həmən yerdə Ziya Məmmədovun evi. Yəni pulları onlar mı verirdi maliyyəsini, yoxsa xahişini mi sizə Ramil Üsubov və s. edirdi? Necə tikdirirdi yəni? Qubada Ziya Məmmədov bəzən kiməsə pul verirdi, bəzən kiməsə iş gördürürdü. Yəni Ziya Məmmədov, mən faktı bildiyimi ki, Ziya Məmmədov faktı bu Qubadakı evini tikəndə məndən bütün, nə bilim, qranitin, nə bilim, nəylərin mən vermişəm
və məni kimi nə qədər iş adamları, biri beton, biri sement, biri daş, biri o birisi, biri... Yəni, onlar da öz pullarını heç vaxt tikdirməyibdilər. Bəli. Onlar da kiminsə, iş adamlarının, rüşvətini, nəyini onunla tikdiribdilər. Amma oğrudan, yəni orada məsələ Ziya Məmmədov xəstəsin biridir. Həyatı boyu 1 manatdır ki, məsələ xərcləyən deyil. Ancaq Ziya Məmmədov Cavidə xərclətdirib, başqa idarələrinə, Arif Dəmiryola xərclətdirib, İlqar Hacıyeva xərclətdirib, başqasına eyni vəziyyətdə də Kəmaləddin Heydərov öz hesabına kiməsə ev bax tikir. O da kiməsə tapşırıq verirlər, kömürlü işindən bağlımı, başqa fövqəladə hallar icazə işinlə bağlımı, onlar da kiməsə tikdirirlər. Bəy, onlar öz pullarını xərcləyən deyil heç bir zaman. Onu yadından çıxart ki, onlar öz... Yəni, bunlar bir adamdılar. Və mən üzr istəyirəm, İlqar bəy, yadınızdan çıxartmayın sözünüzü. Əvvəlki videoda da dedim, Ramiz Mehdiyev 2025-ci ildə indiyənə qədər 19-dan da hələ sonra, yəni artıq administrasiyanın rəhbəri deyildi, onun evini 2 polis patrul maşını qoruyurdu. Yəni, Ramil Usubov, deyək ki, onun adamı olan Vilayət Eyvazov polis tapşırırdı ki, onun evinin qarşısında 2 dənə polis maşını dayanırdı. Bunu özləri bilmir güya. Yəni, nəyə görə? Ramiz Mehdiyev kimdir ki, 87 yaşına gəlib onu kim aparacaqdı ki? Və yaxud da belə bunlardan uzaq, dövlətdən uzaq idisə, 5-ci kolon idisə, niyə polis onu 2 avtomobillə qoruyurdu? Yəni, bu sualı da vermək lazım. Yəni, Ramil Usubovun boş bir məsələlərdir. Sadəcə bugün Duşanbədə görüş oldu. Duşanbədə. Düzdür, indi düşünürəm ki, Ramiz Mehdiyev qoca kişidir, artıq başını itirib, nəsə bir arada bu köynə kanallarla nəsə danışıbdır. Düşünmürəm ki, faktla yazıb ki, gəlin mən çevriliş eləyim, mən keçid devlətinin başçısı olub. O başı ayağa əsir, necə ola bilərdi? Yəni, bu mümkün deyil, boş-boş məsələlərdir. Sadəcə burada Putin yenə də pul tapşırıbdır İlhama. Bu məsələ və deyib belə arada deyib ki, bu Ramiz Mehdiyevə buna 100% buna protokol edibdilər. Əstəsək, yəni buna mesaj çatdırıbdılar ki, filan kəslər hazırdılar. Düşün hamı düşünür ki, bu İlham Əliyevlə gedib Putinlə belə görüşdü, qələbə çaldı, Putin'i üzr istətdi. Putin nə dedi? Dedi, düz samolotu biz vurmuşuq. Ancaq faktiki Putin əsas məsələsi o deyil idi. Putin əsas məsələsi 1 ildən çoxdur o məsələ gedir. Putin tapşırıq verib ki, pulları Suriya, başqa yerlərə xərcləyə bilmərsən, çünki məndə müharibə gedir. Bu dəqiqə şərikli olan pulları bu tərəfə buraxmalısan. O da oyunlar elədi, çalışdı, o samolyotdan istifadə etsin, başqa işlərdən istifadə etsin, açıq bütün bu propagandistlər, ASTV, o birisi, bu birisi, İlham Əliyev, yumruq belə, Putinə belə deyildi, o birisinə deyildi. Arkadaş, boş-boş söhbətlərdir. Putinlə İlham Əliyev heç bir vaxt belə danışa bilməz. Həyatı boyu və heç vaxt ondan ayrıla bilməz. Xalqa bir şou göstərir. Xalqa şou göstərir. Yəni o Putinlə ağsaqqal kimi 100% işini də görəcək. Ola bilsin Putinə deyib ki, ay Putin, ay dostum, bütün dünya sənə qarşıdır. Heç olmasa qoy, məni görsünlər ki, mən səndən əlaqəm yoxdur. Bu oyunu oynayaq. Və bu oyunu oynayırlar xalqımız üçün, Amerika üçün, Avropa üçün göstərirlər ki, güya ki, İlham Əliyev belə bura bax, lotudur, krutoydur, Putin bu boyda Putinlə bütün Avropa ölkələri qabağında dura bilmir, Amerika hörmətlə danışır. İlham Əliyev belə Erdoğan hörmətlə danışır, həmişə deyir ki, Ruslarla oyun oynamayın. İlham Əliyev oturur ki, Ukrayna belə getdi, Rus belə getdi, o birisi belə getdi. Və hamısı razılaşmış bir oyunlardır. Və faktiki xalqın da gözünü yummaq üçün neynədilər? Yalandan o birisi oradan 1-2 adam tutdu, şəhəri saldı.
Azərbaycanlıları vətəndaşlıqdan ləğv eləyir. Bu birisi, yəni xalqa bir şou göstərdilər. Beynəlxalq dünyaya bir şou göstərdilər ki, İlham Əliyev Putin'dən qopub. Həqiqətən də mən də artıq inanmağım gəlmişdi. Həqiqətən də artıq demişdim ki, İlham Əliyev halaldır. Bütün başqa günahlarını bağışlamaq olar. İlham Əliyev real Putin'dən, yəni faktiki Ruslardan asılacağı, Azərbaycanın asılacağını reallıqla düşünən adamdırsa, həqiqətən demişdim ki, yaxşı, bütün günahlar qoyaq kənara və deyək belə. Ancaq bunlar hamısı faktiki bir oyunlardır. Və sonradan İlqar bəy həmçinin elə özlərinin dilindən də gördüyü, təsdiq tapdı ki, bu gərginlik güya olan vaxtı Azərbaycan və Rusiya arasındakı ticarət mübadiləsi 6%-dən 16%-ə qalxıbdır. Nə oldu? Alış-veriş 6-dan 16-ya qalxıb. Yalandan göstərdilər ki, Qod Nisanovun 2 dənə pomidorunu yolda saxladılar. Nə elədilər? Şou, xalqa bir dənə şou göstərdilər. Qardaş, getdilər o küçədə, orada, burada. İlham Əliyevin hansı adamlar reallıqla dəyədilər? O arazaqalar və yalandan birdən açdılar, güya ki, görsünlər ki, toxunulmazdı. O da bir Putin bir şey göstərdi. Ancaq faktiki nə oldu? Arazaqalar keyfində, işində. Həm də ki, Ümumrusiya məsələsi idi axı. Müharibəyə pul lazımdı. Arazdan da istəmişdi, Barisdən də istəmişdi. Bu Qod Nisanov hamısından, yəni bu diasporanın başına gələn iş, bilirsən nədəndir? Məsələ onları hamısını çağırırdılar İlham Əliyev kimi. İlham Əliyev Putin çağırır. O birisiləri artıq birini nazir, birinin həm FSB, birini o birisi deyir ki, bala, müharibə gedir. Bu ölkədə pulu qazanmışsan, pul gətir qoy ortaya. Kim ki, yaxud da deyirlər get müharibə. Yəni iki yol çıxışı qoyurlar. Deyirlər ki, get Rusiya vətəndaşı deyilsən, git Rusiyanı qoru. Niyə qorumursan Rusiyanı? Yəni bu bir oyundur. Faktiki büyün, Qod, Zaraq, hamısı müharibə üçün böyük bir pullar keçirdilər və ona görə sakit oturub yenə də işlərini davam edirlər. Ancaq kim ki vermədi, ya tutdular, ya öldürdülər, ya tutdular, neynədilər, başlarına oyun açdılar və bir ikisini də götürdülər bilə-bilə. Nə bilim, bu iki qardaşları öldürməkləri faktiki obüslərdən mesaj idi ki, başınızı qaldırmayın, burada oyun oynamayın, hər birinizin başına oyun açaraq öldürə də bilərik, tuta da bilərik və məhv eləyə bilərik. Malınızı da, mülkünüzü də hər şeydən əlinizdən çıxarda bilərik. Ona görə Putin'dan İlham Əliyev gələn deyirəm, necə qırıla bilər, nətər qırıla bilər? Bu vəzifəyə onun əlinlə gəlib, vəzifəyə onun gücünlə gəlib. İllər boyu onun bütün Azərbaycan sistemi Rus sistemin üzərindən qurulmuşdur. Rus nə edirsə, İlham Əliyev də onu edirdi. İndi nə oldu birdən-birə? Rus oldu pis, Amerika oldu yaxşı. Amerika çox sağ olsun. Yəni deyirəm, Tural bəy, bizim Amerika prezidentimiz görürsən ki, sülh gətirdi, Azərbaycanda müharibəni dayandırdı. İlham Əliyevin özünə qalsaydı, həyatı boyu sülhə razı olan bir adam deyil. Çünki o vəzifədə nə qədər çox qalması gərək hər zaman ortada bir müharibə məsələsi olsun. Ancaq Trump buna başa saldı, gətirdi və orada özün görürsən ki, belə barmağınla belə elədi. Dur Paşinyanın əlini sıx, dur. Yəni İlham Əliyevə göstərdi ki, mən sənə Putin deyiləm, sən mənlə oyun oynayasın. Ona görə Trump'a halaldı, çox sağ olsun ki, Azərbaycan, Ermənistan arasında, yəni ən azından kağızda bir büyük sülh gördük ki, müharibənin, yəni ən azından bir-birini daha eləmirlər. Allah qismət eləsin, bu Zəngəzur yolu açılsa, yəni də Azərbaycan üçün də gözəldir, Mərkəzi Asiya üçün Trump yolu deyirlər. Artıq Zəngəzur yolu yox, Trump yolu. Gərək düzünü deyək, həqiqətini deyək. Ona görə bunlar hamısı böyük bir oyundur. İlham Əliyev bugün yenidən oyun oynayır. Arvadı gedir Vatikanda artıq başlayıb yenə görüşməyə. O birisi Trump'la görüşür, o birisi bununla görüşür. Azərbaycanın xeyrinədirsə sağ olsun. Yəni nə deyirəm, Azərbaycanın xeyrinə nə eləyirsə halal olsun və sağ olsun. Onda qədər götürüb cəmaatı büyün. Yenə ay qardaşlarım,
Və bu neçə il mən Rusun əlindən qurtarmaq istəyirdim, Qarabağı qaytarmaq istəyirdim. Ona görə bütün pullar mənə bunun üçün lazım idi. İndi Qarabağ da qurtardı, hər şey də qurtardı. Bax, xalqınızı istəyirəm, indi bax, gəlin siz də gözəl yaşayasınız. Ayda 2000 dollar, 3000 dollar maaş alasınız, azad ölkədə yaşayasınız. Kimsə gəlib evinizə narkotik qoymayacaq, kimsə gəlib silah qoymayacaq. Onu görsək deyərik ki, İlham Əliyev halaldır, sağ olsun. Ancaq biz nə görürük? Beynəlxalq oyunlarını oynayır, ancaq ölkənin içərisində də xalqa işgəncə, zülüm və davam edir. Yəni bu Ramiz Mehdivi ev dustaqlığına göndərmirsən, Eldar Mahmudovu ev dustaqlığına göndərmirsən. Qardaş, bu cavan qızları, jurnalistlər bırax ən azından ev dustaqlığını. Xalqa bir şey göstər, bir jest göstər ki, mən mərhəmətli sultanam, mən belə ancaq fakt bu hamısı bir böyük bir oyundur, klanların arasında vuruşmasıdır. İlqar bəy, Zakir Qaralovdan istəyirəm danışasınız. Sizin həm şərikiniz olubdu, həm sizin pulunuzu alan atan olubdu, həm İlham Əliyevin, Bəylər Əyyubovun adından danışan olubdu, həmçindəki Ramiz Mehdiyevin əsas kadrlarından da biri olubdu. Mən xatırlayıram, bu görüntüləri də hamımız görmüşük. İlham Əliyev arvadını gətirir, masada, dəyirmi masada elan eləyir ki, mənim sərəncamımla birinci vitse prezident olub Mehriban Əliyeva və o masada oturanlardan da biri Zakir Qaralov olur. Ramiz Mehdiyev də orada olur əlbəttə ki. Zakir Qaralov birinci ayağa qalxır əl çalmağa. Zakir Qaralov da nə gözləyir, nə gözləməlidir? Bəy, Ramizlə əlaqəsi olub mu, nə olub? Birinci Zakir Qaralov vurulmuş lötkükdür, belə deyək də. Belə bugün Zakir Qaralov tək Ramiz Mehdiyevə yox, birbaşa bugün Zakir Qaralovu hələ saxlayan bu nədir? İlhamın qohumu, qardaşı, bu Mingyust, Fikrət Məmmədov. Həm o tərəfdən hələ bir balaca Fikrət Məmmədov. Keçmiş Ədliyyə Naziri. Keçmiş, bəli, keçmiş Ədliyyə Naziri. O onu saxlayır. Ancaq hamısı, yəni deyirəm, Zakir Qaralov da, Ramil Usubov da, hamısı Ramiz Mehdiyevin adamlarıydı. Hamısı Ramiz Mehdiyev üzərindən prezidentə bütün məsələlər, kadrları. Azərbaycanda 3 dənə ikinci adam olubdur da, belə bir danışaq Tural bəy. Birinci qəbul eləyək ki, İlham Əliyevdir. O, belə deyək, beynəlxalq siyasət, o birisi Qarabağ, o birisi İlham Əliyev. İkinci biznes tərəfi Mehriban Paşayeva. Altay klan bütün biznesi idarə, ikinci adam kimi idarə edən ölkənin o ailədir. Yəni durub gücləri saat baxaq kim nəyə cavab verir. Üçüncü kadr məsələsinə ömür boyu Ramiz Mehdiyev cavab verib. Hər bir kadr işə götürüləndə Ramiz Mehdiyevin üzərindən keçibdir. Ramiz Mehdiyev aparıb prezidentə qol çəkdiribdir. Yəni bu Ramiz Mehdiyevsiz mümkün olan bir şey deyil. Ona görə bunların hamısı bir-birinə bağlıdır. Hamısı, bugün biz nəyi görürük ki, artıq Ramiz Mehdiyev vurulandan sonra, belə də kavuşka vurulandan sonra, vurulan adam türmədə olmalıdır. Yəni bu adam xainsə türmədə olmalıdır. Qohumları da, özü də, ətrafları da, adamların adlarını çəkiriksə, həqiqətən də bunlar dövlət çevrişi eləmək istəyirdilərsə, İlham Əliyev mən sevinərəm, hamısını soxsun çəri, tutsun çəri. Biz də deyək ki, İlham Əliyev halaldır. Görürsünüz, bu bütün korrupsionerləri, cinayətkarları soxubdu çəri. Ancaq biz görürük ki, İlham Əliyev burada bir böyük oyun gedir. Bunların əlindən mallarını, mülklərini çıxartmaq üçün indi başlayıblar ki, Zakir Qaralovun vergiyə borcu var, ora borcu var. Niyə 5 il, 10 il bundan qabaq danışmırdınız ki, Zakir Qaralovun borcu var, obisi var. Zakir Qaralov İlqar Hacıyevin biznesi əlindən alıb və özünü payçı eləyib və İlham Əliyevə 51% keçirib. Niyə ondan danışmırdılar? Ne oldu indi? Bu dəqiqə Ramiz Mehdiyev vurulan kimi artıq haqqını az yazdı ki, bu
Ramil Usubov qonşusudur. Artıq ora bir daş atdılar və görəsən ki, başlayacaqlar Ramil Usubovun əlindən nə varsa almağa. Buradan şeylərdilər ki, Zakir Qaralov vergiyə bu qədər qara siyahıya düşüb, vergiyə borcu var. Tural bəy, bunların hamısını bir-bir əllərində nəyləri varsa əllərindən alıb ölkənin içərisində ev dustağı kimi saxlayacaqdılar. Tək özlərini yox, bütün ətraflarını, qohumlarını. Çünki bu diktatura rejimlərində Tural bəy, burada 3 dənə teoriya var da. İndi biz həqiqəti Allah bilir. Biz ancaq gördüyümüz bir şeylərdən danışırıq, bildiyimiz bir şeylərdən danışırıq. Ancaq yəni də həqiqəti bir Allah bilər. Deməli, bir məsələ bugünkü gündə İlham Əliyev 2003-cü ildə kimlər ki bunu vəzifəyə gətirmişdi, kimlər ki bunun arxasında, böyründə, ətrafında olanlar, bütün hamısı İlham Əliyevin bütün zəif yerlərini qəşəng bilirlər. İlham Əliyev Ramiz Mehdiyev deyib ki, İlham Əliyevi mən gətirmişəm hakimiyyətə. Yəni nəyə deyirəm də? Qaçıb getmişdi ölkədən. Yaxşı bilir ki, İlham Əliyev kimdir? Biz hardan bilirdik ki, İlham Əliyev qumar oynayır? Elə bunların ətrafları özləri bunu eləyirdilər ki, bunu əllərində bir həmişə saxlasınlar. Şantaj materialı kimi saxlasınlar. Və biz nə bilirdik? Biz İlham Əliyevlə qumar oynamamışıq ki, deyək. O, yəni ətrafından çıxıb da. Bu məsələ böyründə oturub oynayanlardan çıxıb. Böyründə udanlardan, onlardan çıxıb. Yəni bu məsələ, bəy, bir-bir təmizləyəcək. İlham Əliyev öz ətrafını, köyünə, dədəsindən varis qalanları təmizləyəcək. Bir, gələcəkdə bunun, bu sultan olubdu artıq. Sultanın da kimsə zəif yerindən danışa bilməz. Bütün diktatur rejimlərində elə olub. Bunları vəzifəyə gətirənlər ya türmə, ya ölüm. Tural bəy. Bu tarixdir. Bir baxın, öyrənin. Heç mən düşünməyin ki, mən İlqar Hacıyev deyim. Baxın, tarix nə göstərir. Bu bir məsələ. İkinci məsələ, Tural bəy. Bu dəqiqə Altay Həsənov. Əliyev. Altay Əliyev özünü... Altay ilə Əliyev vurdu Ramiz Mehdiyevi. Deməli, bəy, hər yerə o Paşa Holdingi bu eləyibdilər, inkubator eləyibdilər, kadr yetişdirib, bütün hər yerə öz kadrlarını oturtururlar da. Bütün hər tərəfdə bu saat Paşa Holdingin kadrları, ölkəni eləyən, bu saat belə deyək, Paşa Holdingin kadrlarıdır. Bu Ramiz Mehdiyevgildə İlham Əliyevə dədəsindən qalan varis adamlardır. Yəni bu adamlar artıq onlar da qəbul etmir və klanlar arasında da bu məsələlər var. Ona görə bugün Altay Həsənov, Mehriban Paşayeva, o bizləri, bunları hamısını bir-bir aradan götürəcəklər ki, bunların artıq malı, mülkü, gücü, təsiri heç bir şeydə qalmasın. Yəni onlar gələcəkdə bunlara bir ziyan gətirə bilməsin. Çünki bu klan məsələsi elədir ki, kimin pulu çoxdur, o da gələcəkdə indi biz bilmirik də nə olacaq, nə olmayacaq. Və bunlar Paşa Holding özlərini gücləndirmək üçün daha da İlham Əliyevin bütün ətrafını vururlar və onda belə çıxır ki, İlham Əliyev özünə şillə vurur da. Yəni atasından qalmış varis adamları bu saat o qabaq deyirdilər ki, Heydər Əliyevlə İlham Əliyevə 50 illik bir proqram yazıbdı. Yəqin yazmışdı ki, 2025-də Ramiz Mehdiyevi ev dustaqlığına göndərəsən. Ya neyniyəsən? Bu qədər əmlakı, axı Ramiz Mehdiyevin deyilir ki, vurulmuşdu, o sadəcə vəzifədən azad olunmuşdu. Onun oğlunun, qohumlarının, gəlinin... Niyə Teymur Mehdiyev Kəmaləddin... Hər şey əlində var idi və çox da böyük də bir fiqur, özü siyasi bir artıq funksiya yerinə yetirməsə də əmlakları və s. qalmışdı. Ölkədə nətər ola bilər ki, Vasif Talibov orada vura bilirlər, burada onu vururlar, burada bunu hər şeyini, hər kəsini ala bilirlər. Ramiz Mehdiyevin niyə o müstəqil bir biznesə və yaxud da ki, əmlaka və yaxud da ki, bir neçə nəfər dost-tanışa sahib olmalıdır. Nə olsun ki, İlham Əliyev o hakimiyyətə gətiribdi.
Və İlqar bəy və dəyərli izləyicilər, icazənizlə bir mən məqama toxunum, çox ciddi məsələdir. Həmçinin görsənir ki, Azərbaycan Respublikasının Təhlükəsizlik Şurasının təmizlənmə prosesi də gedir. Yəni Paşayevlərdən kənarların təmizlənməsi gedir. Çox ciddi bir qurumdur. Ölkənin milli təhlükəsizliyi ilə bağlı məsələlər bu Təhlükəsizlik Şurasında danışılır və Təhlükəsizlik Şurasının üzvləri kimlərdir? Ramiz Mehdiyev Təhlükəsizlik Şurasının üzvləri idi. 18 üzvlərindən biri idi. 18 oktyabrda o Təhlükəsizlik Şurasının üzvlüyündən çıxarılır İlham Əliyevin bir fərmanı ilə. Bəs kim var Təhlükəsizlik Şurasının üzvləri arasında? Birinci İlham Əliyevdir, Şuranın sədridir. İkinci kimdir? Mehriban Əliyevadır, həmçinin vitse-prezidentdir. Şuranın katibi isə Ramil Usubovdur. Ramiz Mehdiyev vurulursa və bu şuradan çıxarılırsa, avtomatik bundan sonra Ramil Usubovun da çıxarılması bir prosesi olacaqdır və ona da gəlib dəyəcəkdir və yaxud da artıq dəyibdir, biz bilmirik. Şuranın katibinin müavini Mədəd Quliyev ötən gün açıqlama verdi ki, bəs Ramiz Mehdiyevin şuradan çıxarılması məsələsi də gündəmdədir və 18 oktyabrda da çıxarıldı. Digər şəxslər kimlərdir? Əli Əsədov, bu orada-burada qalan adamdır. O qədər də təhlükəli bir şəxs hesab olunmur hələlik Paşayevlər üçün, amma sırf Paşayevçi deyil. Bəylərin itidir, o hara təhlükəsizlik ola bilər. Yox, bu yəni baş nazirdir ona görə. Sahibə Qafarova, o da Paşayevlərin, Altay Həsənovun kadrı deyil. Sadəcə olaraq o razılaşdırılmış və təhlükəli hesab olunmayan bir siyasi fiqurdur. Siyasi sadəcə bir fiqurdur. Samir Nuriyev Paşayevlərin adamıdır. Fuad Ələsgərov var orada. Onun da yaxında yəqin ki, dədəsindən varisdir, o da varis qalandı bu Murtuzun oğludur. Yəni onun da nə vaxtsa çıxarılması gözlənilir, amma təhlükə hesab edilməyən bir şəxsdir. Kamran Əliyevdir, Altay Həsənovun adamıdır. Vilayət Eyvazovdur. Vilayət Eyvazov çünki Daxili İşlər Naziri olduğuna görə. O da bu dəqiqə 100% Tural bəy. Vilayət Eyvazov 100% bu dəqiqə kreslosunu dəyişib və Paşayevlərə gedib Başayevdir, deyib ki, mən Ramil zat heç kimi tanımıram. Mənim dədəm də sizsiz, anam da sizsiz. Mən dəqiq bilirəm ki, 2019-da Daxili İşlər Naziri olanda Altay Həsənovla hesablaşdırıb, razılaşdırılıb. Yəni Altay Həsənovun razılığı alınıb o Daxili İşlər Naziri qoyulub. Mən konkret bilirəm bunu mən. Daha sonra Ramiz Mehdiyevi çıxartdılar. Zakir Həsənov da indi Müdafiə Naziri, bunlar vəzifə daşıdıqları üçün avtomatik olublar. Onlar formal adamlardır. Onlar formal. Ceyhun Bayramov bunların adamıdır, Paşayevçidir. Əli Nağıyev bu da gedəcəkdir. Bəylər Əyyubovun artıq kitabı tamamilə bağlananda, üstündən cızıq çəkiləndə Bəylər Əyyubov gedəcək. Ramiz Mehdiyevdən sonra sırada Bəylər Əyyubovdur. Onu görəsən ki, bir dövlət xaini kimi, ya kimi tutacaqlar. Çünki Ramiz Mehdiyevdən də çox Bəylər Əyyubov bilir. Orxan Sultanov qalır. Orxan Sultanov da Paşayevlərin adamıdır. Və Elçin Quliyev, bu da Paşayevlərin sırf adamı olmasa da, amma ora yıxılıbdır da ora. Deyir ki, atam. Nətər Elçin Quliyev Mehriban qohumlarından evlənmir. Qohumudur, amma birisi necə əvvəldən qalan kadrdır və o yavaş-yavaş keçən proseslər. Arvad qohumluğu olanlar hamısı qalacaq. Arvad qohumluğu Caviddir, nə bilim bunları hamısını gəlinlər hamısı qalacaq. Samir Şərifovdur, bu nə bilim Elçin Quliyevdir, Cavid Qurbanovdur, nə bilim o birisi yaramazlardır. Bir də bu çox maraqlı Yaqub Eyyubova niyə dəymirlər? O da niyə Putinin əlindən ordenləri yiyən, Ramiz Mehdiyevə bütün günə hesabat verən adam deyilmi? Fakt. Ancaq bilirsən ki, Yaqub Eyyubov İlham Əliyevin anasından qohumluğu var. Yox. Mən bilirəm. Ona görə də ona da dəymirlər. Mən faktla açıram. Deyirəm ki, kimlər ki gəlin gəlibdir, nə hardansa qohumluq, hardansa nəysə varsa, onları bir kateqoriya risk zonasından çıxardıbdılar. Yəni onlar belə deyək, heç vaxt
bunlara güya ki xəyanət etməzlər. Ancaq birbaşa İlham Əliyevin ayağı büdrəyən kimi Cavid Qurbanov, Ziya Məmmədov necə vurdu İlham Əliyev, Cavid Qurbanov səni də belə vuracaq. Yəni biləsən, obrislər də eyni. Hamısı yaramaz satqın uğraşların biridir. Arvad üzərindən gəlib gəlin olubdular sizin evinizdə. Ona görə Tural bəy, faktiki təmizlənilən faktiki kimlər olacaq? Köhnə nazirlər, köhnə Ramiz Mehtəbə yaxın olan bağlı adamlar, obrislər gəlin hamısı onlar öz xodundan qalacaqdılar və gedib bu rejimə xidmət edəcəklər. Tural bəy. Və qalanlar da o demək deyir ki, bunlar qərb təhsilli və yaxud da qərb adamlarıdır, qərbə meyilli. Hamısı yenə Rusiyaya bağlıdır. Mehriban Əliyeva 2019-un noyabr ayında Putinin hüzuruna gedib İlham Əliyevsiz görüşəndə Mehribanın yanında kimlər var idi? Elə qərb təhsil dediyiniz Mikhail Cabbarovlar var idi da. O Paşayevlər var idi da. Yəni Paşayevlər özü Rusiyaya bağlı bir komandadır, şəbəkədir. Sadəcə mən belə başa düşürəm və bunu anlayıram ki, artıq Əliyev və Mehriban Əliyeva Putinə, Rusiyaya bildirir ki, Ramiz Mehtiyevlərə ehtiyac yoxdur, biz varıq da. Siz ölkənin içərisində onu bunu tutmağa, bizi güdməyə və s. ehtiyac duymayın da. Biz varıq. Bir nəfər, iki nəfər bəsdir də. Elə onsuz da mən nə deyirəm də. Ramiz Mehdiyev, bu artıq onlar hamısı bir elə Putinlə bir gözəl bir oyun oynadılar. Yalandan adını qoydular ki, kimlərəsə Ramiz Mehdiyev yazıb, siyaha göndərib. Siyaha göndəribsə obrisləri niyə tutmursunuz? Hanım, niyə o İlqar Hacıyev vətən xainidir, Tural vətən xainidir, o xaricdə olan mühacirlər vətən xainidir. Ancaq fakt əlinizlə tutduğunuz İlqar Hacıyevdən, Turaldan həyati boyu bir fakt bir sənə çıxarda bilməzsiniz ki, İlqar Hacıyev və Tural Sadıqlı və yaxud başqası dövlətimizə xainlik edir. Bəli, biz rejimin korrupsiyasından danışırıq, rejimin məsələn, ancaq heç bir vaxt biz istəmərik ki, biz Azərbaycan müharibə vəziyyətinə düşsün, xalqımız, balalarımız, uşaqlarımız getsin müharibədə ölsün. Ancaq faktiki vətən xainləri İlham Əliyev böyründədir. Tut xalqa göstər ki, sən Rusiyadan azad olmuşsan, özün də reallıqla xalqa pensiya ver, maaş ver, fabrikları aç. Yəni bir dənə neftdən, Rusun neftindən asılı olma. Özün artıq başla xalqa bir şərait yaratmağa. Tural bəy, məsələ burada faktiki biz görürük ki, İlham Əliyev özü birbaşa sənin sözün olmasın, Putinə deyir ki, mənə neyinirsə, mən onsuz da sadiq qalmışam da. Ancaq mən gedib beynəlxalq arenada danışmaq üçün deməliyəm ki, mən Putinlə qopmuşam, deməliyəm ki, mən belə dəmir yumruğam, nəyəm. Ona görə, bəy, çox gözəl bir verilişimiz oldu. Xalqımızdan xahiş edirəm, bəyənin, paylaşın və inşallah inanıram ki, Azərbaycan vətən xainlərindən, real vətən xainlərindən azad olacaq. Biz də hamımız vətənimizə qayıdacaq. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Minnətdaram sizə. Sağ olun, dəyərli izləyicilər.